xal fərqini saxlayan arxada gələn dəqiqlər. Şansımız hələ var, öz əlimizdədir. İnşallah biz çalışacaq ki, həm də üstünlüyümüz odur ki, 3 turu rəqiblərlə çalışacaq ki, bu oyunlardan maksimum top toplayıb, yəni Avroliqaya vəsifə qazanır. Hələ şanslarımız itməyib, yəni biz hamısı öz əlimizdədir. Yəni ruhdan düşmək lazımdır, elə uşaqlarla da oyundan sonra söhbət edirdik ki, yəni hər şey hələ qabaqda da işinə yürürük. Yəni çalışacaq ki, o oyundan maksimum özümüzü oyaq, Avroliqaya vəsifə qazanır. Keçmiş komandadan çempion oldu, təbrik elədin. Yəni, əlbəttə. Sən də Qarabağ Sumqayıtı məğlub edin. Bir tərəfdən, əlbəttə, öz komandama görə, Sumqayıtı görə kədərliyəm, amma keçmiş komandamı da oyundan sonra təbrik elədim. Baş məhzi qurban mənim uşaqları da. Yəni, bir daha olaraq, yəni, çempionluq təbrik eləyirəm sizin vasitənizlə. Onlara uğurlar arzulayıram, Liqa çempionu. Sənin öz şəxsi, yəni bu çıxışlarınla bağlı kubok görüşündə Fərhad Vəliyev cəmi ödəbəsindən bir gol buraxmış qapısında və bu görüşdə nə ilə əlaqələnə bilər, nəyə görə, yəni bu son dövrlərdə bu say biraz artdı, yəni cəmi ödəbəsindən buraxılan qollar? Valla, biz yəni hər oyundan çalışırıq, maksimum gücümüzü yəni boya oynayaq, yəni bu futbol. Əlbəttə cərimə zərbəsindən də bıraq çalışsın. Yəni hər iki yəni topda da sıraş, yəni sıradan amma toplara çatmadan. Yəni biz əlimizdən gələn eləyirik, yəni ki komandaya kömək olsun. Yəni buraxdığı qollar da bu olacaq, çalışıb yəni ruhdan düşməmək lazımdır. Yəni qabağa baxmaq.